Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Ayşən Bəşirovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Birinci Qarabağ müharibəsi zamanı şəhid olan iki qardaş və kürəkənləri haqqında film çəkildi. Memarlıq və İnşaat Universitetində kariyera sərgisi keçirildi. Vətən müharibəsindən bəhs edən Qarabağ zəfəri 44 günün pərdəarxası adlı kitab təqdim olundu. Viyana Müasir İncəsənət Muzeyində keçmişlə müasirliyi birləşdirən yeni sərgi açıldı. İndi isə ətraflı. Birinci Qarabağ müharibəsinin 3 şəhid qəhrəmanı haqqında film çəkilib. Bir ailənin 2 övladı Natiq, Namiq, Şahmuradovlar və kürəkənləri Tahir Zeynalovda bəhs edən ekran işi Şuşaya açılmış pəncərə adlanır. Qardaşlar 1992-ci il mayın 8-də Şuşa, Tahir Zeynalov isə həmin ilin noyabrın 8-i Ağdərə uğrunda gedən döyüşlərdə şəhid olub. Filmdə hər üç qardaşın keçdiyi döyüş yolundan bəhs edilir. Ailə üzvlərinin xatirələri əks olunur. Filmin təqdimat mərasimində qəhrəmanların yaxınları və döyüş yoldaşları iştirak ediblər. Günlük vətən müharibəsindən bəhs edən Qarabağ zəfəri 44 günün pərdəarxası adlı kitab işıq üzü görüb. Nəşrin müəllifi Türkiyə prezidentinin Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü professor Aygün Attar kitabın yazılma tarixindən danışıb. Qarabağ zəfəri 44 günün pərdəarxası kitabı bir millət, iki dövlət fəlsəfəsini özündə əks etdirir. Nəşrin müəllifi Türkiyə prezidentinin Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü professor Aygün Attar deyir ki, kitabın ərsəyə gəlməsində hər iki dövlət başçısının rolu böyükdür. Qarabağ zəfərindən sonra Türkiyə prezidenti hörmətli Erdoğan Azərbaycan prezidenti Müzəffər Alibaş komandan Cənab İlham Əliyevin dəvəti ilə Bakıya gəldi. Azadlıq meydanında bir zəfər paradında iştirak elədik. Mən rəsmi heyətdə idim, Türkiyə rəsmi heyətinin bir üzvü olaraq. Çox həyəcanlı, çox gözəl bir günüydü. Biz o səfərdən qayıdanda, elə Bakıda, təyyarə meydanında, təyyarəyə minməmişdən əvvəl Türkiyə prezidenti mənə dedi ki, Aygün hocam, bu zəfərə aid kitabı yazmaq sizin görəvinizdir. Kitabın elmi redaktoru, Türkiyə Prezidenti Administrasiyasının xarici siyasət məsələləri üzrə köməkçisi Profesor İbrahim Qalındı. 4000 nüsxəsi çapdan çıxan kitab Azərbaycan, Türk və İngilis dillərində nəşr olunub. Bu məsələyə mən iki prizmadan baxmaq istəyirəm. Bir Aygün xanım müvəffəq bir xanım obrazını. Azərbaycan xanımının obrazını yaradıb. İki, eyni zamanda milli bir obrazdır. Yəni, xaricdə Azərbaycan təbliğatı, Azərbaycan təbliğatçılığı və məsuliyyətli bir şəkildə Türk dünyasının vəhdətinə və həmrəliyinə xidmət. Onu da qeyd edək ki, Aygün Attar 10 kitab, 100-dən çox məqalənin müəllifidir. O, prezidentin sərəncamı ilə Türkiyə-Azərbaycan münasibətlərinin inkişafında üstün xidmətlərə görə dostluq ordeni ilə təltif edilib. Sevinç Hidayət, Vüqar Həsənov, Günel Habil qızı, Mədəniyyət Xəbərləri. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində Şuşa ilinə həsr olunan Ruhumuzun Ünvanı Şuşa adlı tədbir keçirilib. Tədbir çərçivəsində Kitabxana İnformasiya Mərkəzinin Şuşaya həsr olunmuş kitab sərgisi nümayiş olunub. Mədəniyyət və İncəsənət Universitetinin rektoru Profesor Ceyran Mahmudova Qarabağın azadlığı ilə nəticələnən vətən müharibəsindən söz açıb. Şuşanın bu müharibədəki strateji və mənəvi əhəmiyyətindən danışıb. Görüşdə iştirak edənlər də Qarabağ haqqında xatirələrini bölüşüb, əzəli torpaqlarımızda erməni vandalizminin izləri haqqında məlumat verib. Çıxışlardan sonra Xatirə Abdullazadənin Şuşa həsrətindən bəhs edən 28 filmi və Mədəniyyət Paytaxtımıza həsr olunan fotosərgi təqdim olunub. Bugünün savadlı tələbələri sabahın uğurlu karyera sahibləridir. Gənclərin potensialının üzə çıxarılması, onlar üçün uyğun iş yerlərinin tapılması məqsədi ilə Memarlıq və İnşaat Universitetində karyera sərgisi keçirilib. Ümumili lider Heydər Əliyev hər zaman gənclər bizim gələcəyimizdir deyirdi. Bugün isə Azərbaycan Memarlıq və İnşaat Universitetində tələbələrin məşğulluğunu artırmaq üçün keçirilən karyera sərgisi bunu sübut edir.
Universitet rəhbərliyinin təşəbbüsü ilə təşkil edilən sərgidə 80-ə yaxın dövlət qurumu, özəl şirkətlər, müəssisələr iştirak etdi. Kariyera qurmaq arzusunda olan gənclər, tələbə və məzunlar müxtəlif vakansiyalar üzrə ümumilikdə 200-dən çox iş yeri ilə tanış olmaq imkanı qazandılar. Biz burada partnyor şirkətləri görürük. Bizimlə hər sahədə əməkdaşlıq edən istehsalat nümayəndələrini görürük. Onların çoxu ilə biz artıq uzun illərdə əməkdaşlıq edirik. Bugün isə onlar bura gəliblər konkret vakansiyalarla və bizim bu il universiteti bitirəcək məzunlarımıza vakansiya yerlərini təqdim edirlər. Kariyera sərgisində ölkənin aparıcı şirkətləri də vakant iş yerləri ilə iştirak edirdi. Bizim insan resursları departamenti yeni tələbələr üçün vakansiya elan edib. Əsasən iqlim dəyişikliyi və ətraf mühitlə bağlı problemlərin həllinə öyrənmişik və bu sahəyə marağı olan gənclərin axtarışındayıq. Sokarın nümayəndəsi isə şirkətin onlayn qeydiyyatı haqqında işə qəbul qaydaları, bunun üçün hansı mərhələdən keçmək lazım olduğu barəsində geniş məlumat verdi. Qeyd etdi ki, mayın əvvəlində həm də ödənişli təcrübə proqramına başlanılacaq. Proqram çərçivəsində müdavimlərə bu sahədə lazım olacaq nəzəri və praktiki biliklər öyrədiləcək. Maraqlananlar Sokar Az portalında qeydiyyatdan keçə bilərlər. Sokar Az səhifəsinə daxil olmaq lazımdır. Sokarın rəsmi səhifəsi Sokar Az'a daxil olur. Orada kariyera bölməsi və işə qəbul hissəsindən vakansiyalar hissəsi seçilməlidir. Oradan qeydiyyatdan keç olmalıdır. Qeydiyyatdan keç portal hissəsindən öz şəxsi məlumatlarını dəqiq və düzgün doldurmaqla artıq özlərinə profil yaradılır və təsdiq olunduqdan sonra həmin profil onlayn vasitə ilə təsdiq olunduqdan sonra öz ixtisaslarına, təcrübələr olan əməkdaşlar təcrübələrinə və vakansiyaların tələblərinə uyğun olan iş axtaranlar sadəcə müraciət et düyməsinlə müsabiqə mərhələlərində iştirak edə bilirlər. Tələbə və məzunlar sərgidə iştirak edən şirkətlərlə yaxından tanış oldu, vakansiyalar haqqında ətraflı məlumat aldılar. Xüsusilə iş axtarışında olan 4-cü kurs tələbələri uyğun vakansiyalara CV-lərini təqdim etdilər. Gözləntilərim kariyera məsləhətçiliyi və biznes partnyorluq sahəsində part-time ya da full-time iş təkliflərini qəbul edəmək bunlarla bağlı. Holtsim və biznesə başla firmaların öz CV-mi vermişəm. Hazırda həmən CV-lərindən cavab gəlməsini gözləyirəm. Bizim üçün gözəl bir sərgi təşkil edə bilər 4-cü kurslar üçün. Mən də burada Bakı Nəqliyyat Agentliyi, Geoit Group, Geoit şirkətində qeydiyyatın CV vermişəm. Bakı Nəqliyyat Agentliyidir, Dost Könüllüdür, Kapital Bankdır, MİDA'dır. Bunlardan keçməyi düşünürəm. Məlumat üçün bildirək ki, kariyera sərgisində mindən çox tələbə və məzun iştirak etdi. Ayşən Cümşüdova, Məmməd Vəliyev, Xavər Zayrova, Mədəniyyət Xəbərləri. Yazıçılar Birliyinin Natəvan klubunda Aləmzar Sadıq qızının Ürəyimin Daman Yeri şeirlər kitabının təqdimat mərasimi keçirilib. Gənclərdə milli şuurun, vətənpərvərlik hisslərinin formalaşmasında yazılan şeirlərin, bədii əsərlərin rolu danılmazdır. Yaradıcılığının hər misrasında vətən eşqi, yurd sevgisi ilə rastlaşdığımız milli ruhlu şair Aləmzar Sadıq qızının Ürəyimin Daman Yeri adlı ilk kitabı işıq üzü görüb. Şair üçün yaz sözün ən gözəl oxucu sevgisidir. Mən haradasa 22 ildir Yazıçılar Birliyinin üzvüyəm. Mən ilk şeirim Azərbaycan Qadını jurnalında 84-cü ildə çap olunmuşdum və mən Azərbaycan mənsur şeiridir. Ədəbi tənqidçi Əsəd Cahangirin aparıcılığı ilə keçirilən təqdimat mərasimində qələm sahibləri və incəsənət xadimləri iştirak edirdi. Mərasimdə Milli Məclisin deputatı Jalə Əlizadə, Aləmzar Sadıq qızının mərhum, kövrək ruhlu şairimiz Nürəngiz Günə həsr etdiyi şeirlərini səsləndirdi. Mən əlbəttə ki, Aləmzar xanımı səmimi misraların yazarı, Azərbaycanın dəyərli söz ustası bir xanım kimi qiymətləndirmək istəyərdim. Aləmzar xanım misralarında qəlbi vətən ruhu ilə döyünən, millətinin, xalqının problemləri ilə yaşayan, sevgi dolu, həyat dolu bir xanımımızdır və müasir Azərbaycan qadın şeirinin kifayət qədər tanınmış bir simasıdır. Kitabı vərəqlədikcə müəllifin xarakteri, həyata, sənətə münasibətinin əksi görünürdü. Elə bu kitabın təqdimatı şair Aləmzər Sadıq qızını oxuculara daha da yaxınlaşdıracaq. Onu oxuculara daha da yaxşı tanış edəcəkdir. Bu da ədəbiyyat adamına, ədəbiyyat insanlarına, Mirvarid Dilbazi Poeziya Məclisi olaraq bizim bir töhfəmizdir.
Ürəyi torpaq, yurt sevgisi ilə döyünən vətənpərvər şairimizə yaradıcılıq uğurları arzu edirik. Zeynəb Hüseynova, Heydər Rəsulzadə, Mədəniyyət Xəbərləri. 20-ci əsr Azərbaycan elminin, ədəbiyyatının, təhsilinin inkişafında misilsiz xidmətlər göstərmiş görkəmli yazıçı və elm xadimi Mircəlal Paşayevin anadolmasına 114 il ötür. Əməkdaşımız Ülviyə Heydərovanın hazırladığı video materialı izləyək. Yazı ürəkdən gələn bir səsdir. Ürək isə müqəddəslərin beşiyidir. Bu fikirlərin müəllifi Mircəlal üçün söz sənəti heç şübhəsiz ən uca məqamda idi. Elə bir yerdə idi ki, hələ uşaq yaşlarına ayrılığın acısındadan min bir əziyyətlə böyüyən Mircəlal hər hansı peşəyə üst tutmur. O həyatını ədəbiyyata, söz sənətdən bağlayır ki, oxuculardan bir gün dirilən adamdan, bir gənclik manifestindən, təzə şəhərdən, açıq qapıdan yaşıdlarına danışa bilsin. Onlara yolumuz hayınadır söyləsin. Ədəbiyyat sevgisi Mircəlalı təkcə sözə bağlamır, o həm də söz sənəti incəliyir. Ötən əsrin 30-cu illərində gənc təhqiqatçı kimi yenicə yaradılan Nizamiyyatla Ədəbiyyat İnstitutunun formalaşmasında nəinki yaxından iştirak edir, 20-ci əsr Azərbaycan Ədəbiyyatı Şöbəsində rəhbəri edir. Mircəlal Füzulinin poetik xüsusiyyətləri, Füzuli sənətkarlığı, Azərbaycanda ədəbi məktəblər, professor Firudun Hüseynovla birgə yazdığı 20-ci əsr Azərbaycan ədəbiyyatı, professor Pənah Xəylovla birgə qələmə aldığı ədəbiyyatşünaslığın əsasları elmi əsərləri ilə Azərbaycan ədəbiyyatşünaslığında böyük söz sahibinə çevrilir. Ballarımızın mənəvi atası müəllimdir deyə Mircəlal özü də müəllim idi. Şığını əvvəlcə şagirdlərə, daha sonra tələbələrə əsirgəməyə görkəmli ədib 1936-cı ildən ömründən sonuna kimi indiki Bakı Dövlət Universitetində elmin şərəfini qorudu. Neçə-neçə ədəbiyyatşünasları yetişdirdi. 60 ildən çoxdur Bakı Dövlət Universitetində çalışan professor Təhsin Mütəllimov deyir ki, Mircəlal Paşayev onun üçün təkcə müəllim deyildi, həm də ustad idi. Mircəlal müəllim mənim üçün ustad olub qızım. Təkcə müəllim yox, ustad olub. Mircəlal müəllim həm şəxsiyyəti ilə, həm də gözəl savadı ilə, biliyi ilə diqqəti cəlb eləyərdi. Son dərəcə təbii adamıdır. İnsanın ən böyük gözəlliyi onun təbiiyidir. Gözəl elmi var idi. Gözəl müəllimliyi var idi və gözəl də şəxsiyyətidir. Mircəlal Paşayevin tələbələrindən biri xalq yazıçısı İlçin elmi rəhbərini böyük hörmətlə anır. Universitet ilk dərsi 1960-cı ildən söhbət gedir. Orada da bütün universitet tələbələri bir gəncin manifestini oxuyub gəlmiş uşaqlar idi. Onun üçün Mircəlal müəllim, hələ Mircəlal müəllimi görməmişdən, Mircəlal müəllim böyük bir belə əl çatmaz bir yüksəklikdə olan adam idi. Və Mircəlal müəllimlə tanış olandan sonra, ünsiyyət qurandan sonra o elə o yüksəklikdə də qaldı. Bugün Mircəlal Paşayevin tələbələri təkcə müasir Azərbaycan ədəbiyyatında deyil, həm də ədəbiyyatşünaslıq elmində öndə gedirlər. Biz birinci kurs tələbələri, təzəvvür məktəbdən təzəvvür ayrılmışdıq. Bizim hər birimizlə çalışırdı, bizim öz dilimizlə danışsın, bizi ürəkləndirsin, bizi fərəhləndirsin. O auditoriyada olan o elmi söhbətlərlə yanaşı olan o şux və çox xeyirli bu hava, çox son dərəcə məzmunlu və gözəl bir abı hava bizim hamımızı bir tələbə kimi özümüzə inanmağa çağırırdı əlbəttə ki. Görkəmli yazıçı alim Mircəlalın ruhuna ehtiramla Ülviyə Heydərova, İlçin Tağıyev, Mədəniyyət Xəbərləri. Xalq artisti Yusif Muxtarov, aktyor, diktor, Bakı Bələdiyyə Teatrının yaradıcılarına olan sənətkar həm səsi, həm də Azərbaycan teatrının inkişafındakı xidmətləri ilə sevilib, bu gün də böyük ehtiramla xatırlanır. Mən laf belə cavanlıq, yəni o gənclik illərindən radionu, Azərbaycan radiosunu çox dinləyirdim, çünki mən rus məktəbində oxumuşam. Və Azərbaycan radiosunu dinləyirdim və dilimizin o gözəlliyinə çox heyran kəsilirdim.
Çox keçmədi ki, dinləyicilər də Azərbaycan radiosuna Yusif Muxtarovun səsinə heyran oldu. O, Kür çayının suyu ilə böyüsə də, səsi bulaq suyu kimi aydın, şəffaf idi. Ruhundan süzülən səsinin fərqində olmasa da, özü bilmədən sənətə doğru gedirdi. Bakıda Xalq Təsərrüfatı İnstitutunu Pilxanov adına Moskva Dövlət Xalq Təsərrüfatı Akademiyasının bitirməsindən baxmayaraq, həyatını nə iqtisadiyyata bağladı, nə də sosial planlaşmaya. Tali onu indiki Mədəniyyət və İnkişaf Universitetinə gətirdi. Görkəmli rejissor Adil İskəndərov sənətin qapısını onun üzünə açdı. Yusif Muxtarov həm teatra bağlandı, həm də əbədi sevgisi görkəmli aktrisa Amalia Pənahovaya. Sevinç. Salam. Salam. Salam oğul, xoş gəlmişsən. Hə, necədir, buralar xoşunuza gəlir? Çox. Şəhərdə bir isti var, bir isti var ki, gəl görəsən. Yorulmuşsan, hə? Belə də. Bu kimdir? Yusif Muxtarovun filmografiyasında uzun siyahı olmasa da, istedadı ilə kinolentin yaddaşında qalmağı bacarıb. Baldaşın ilk məhəbbətində sevincin nişanlısı Muradı, onun belalı sevgisində diplom sesiyasının iştirakçısını, Gecə Qatarında Qətil filmində Paxanı kim umdar? Keç. O, ömrünün yarısını Azərbaycan radiosuna həsr edib. Bənzəsir səsi radionun dalğalarını 30 ilə yaxın bəziyib. Yusif Muxtarov bu illər ərzində radionun diktoru da olub. İctimai siyasi verilişlər redaksiyasının baş redaktoru da, diktor şöbəsindən bədii rəhbəri kimi zəngin Azərbaycan dilinin keşiyini çəkib. Onun səsi təkcə radionun qızıl fondunu bəzəmir. Bəşəriyyət dillərinin gələcək nəslə çatdırılması və mühafizəsi məqsədi ilə sənətkarın səsi ilə UNESCO-da 2 qızıl diskdə hazırlanıb. Laylalar içində bir laylamız var. Sədasında ataların od nəfəsi, qaydasında anaların dodağından süzülən şirin şəkər ləhcəsi. Muğam laylasıdır o. Yusif Muxtarov ömürgün yoldaşı Amalia Pənahova ilə birlikdə Bakı Bələdiyyə Teatrını yaradıb. Teatrı təkcə gənclərin deyil, qocaman sənətkarların pənah yerinə çevirib. Bu sənət ocağını geniş ürəyi vəfası ilə qorumağa nail olub. O, teatrın truppası ilə ölkənin ən çətin günlərində cəbhə bölgələrində əskərlərə mənəvi dəstək olub. Sənət dilində düşmənə meydan oxuyub. Sənətkar Bakı Bələdiyyə Teatrının uzun illər təkcə direktoru olmayıb. Sənət məbədinin yükünü ürəyində sevə-sevə daşıyıb. Mən getsəm, dərələr, dağlar qalacaq. Meşələr, çəmənlər, bağlar qalacaq. Buludlar qalacaq, ağlar qalacaq. Xalq artisti Yusif Muxtarovun ruhuna ehtiramla, Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri. Ay uçan quşlar, yuxuma gəl, anam mənim, Tanrıdan diləyim ol və neçə-neçə mahnılarla dinləyicilərin böyük sevgisini qazanan əməkdar artist Baloğlan Əşrəfovun anım günüdür. Ay uçan quşlar, siz qanaq salın, yar gələn yoldan. Dinləyicilər Baloğlan Əşrəfov daha çox bu ifasından sonra sevdi. Bu dövrlər idi ki, gənc Baloğlan Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinin yenicə bitirib, kənd məktəbində müəllim işləyirdi. O, müəllim ailəsində böyüsə də, musiqi həmişə ruhunda olub. Doğulduğu Masallının Bədəlan kəndində məktəbdə oxuyarkən, rayonun 7 illik musiqi məktəbinin nəzdində yaradılan tar kursuna yazılır. Tarın simləri onu musiqiyə daha möhkəm bağlayır. O, peşəkar vokal dərsləri almasa da səsini imtihana çəkməkdən qorxmur. 1971-ci ildə Azərbaycan radiosunun keçirdiyi Turac Təranələri Radio Olimpiadasının qalibi olur. Daha sonra Zəhmətkeşlərin və Gənclərin İmmütifak Festivalında birincilik qazanır. O, müsabiqədə xalq artisti Şövkət Ələkbarovadan təkcə diplom deyil, xeyir dua da alır. Səsini uçan quşlara çatdıran müğənninin sədası təkcə Azərbaycandan gəlmir. Türkiyə, İraq, Almanya, MDB-nin bütün şəhərlərində konsert proqramları ilə çıxış edən sənətkar ifaları ilə dinləyicilərini həm sevindirib, həm də kövrəldib. Çünki Baloğlan Əşrəfov sadəcə səsini sözə qatıb oxumurdu. Onun hər ifası ruhundan qopurdu. Baloğlan Əşrəfovun ruhuna ehtiramla Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri.
Buraxılışımızı xarici xəbərlərlə davam etdiririk. Sony Pictures şirkəti Venom filminin pərəstişkarlarına müjdə verib. Belə ki, Tom Hardy'nin baş rolda çəkildiyi Venom trillerinin üçüncüsü çəkilir. Filmin aktyor heyəti barədə hələlik məlumat verilməsə də ekran işinin hazırlıqlarına artıq başlanılıb. Qeyd edək ki, 2018-ci ildə yayımlanan ilk film qlobal kastada 1,4 milyard dollar büdcə ilə müvəffəqiyyət qazanıb. Eyes, lungs, pancreas. So many snacks, so little time. Viyana'nın müasir incəsənət muzeyində Enjoy, zövq aladlı sərgi açılıb. Zəngin kolleksiyaya malik sərgidə son 10 ildə əldə olunan sənət nümunələri nümayiş olunur. Sərgilənən əsərlərin kronoloji ardıcılıqla yerləşdirildiyi ekspozisiyada ziyarətçilərə klassik incəsənətdən modernizmə kimi müxtəlif cəryanlar haqqında ətraflı məlumat verilir. Müasir incəsənət muzeyinin fəaliyyətə başlamasının 20-ci il ərəfəsində belə bir sərginin təşkili ümumilikdə mərkəzin tarixinə də nəzər salmağa imkan yaradır. Sərgidəki əsərlər keçmişlə gələcək arasında ki oxşarlıqları və fərqlilikləri göstərmək məqsəd daşıyır. Buradakı yaradıcılıq nümunələrində həm də daim dəyişikliyə uğrayan sosial-ictimai, siyasi və mədəni həyat, eləcə də təbiətlə insan arasındakı əlaqə öz əksini tapıb. Bu saata çatdıracağımız xəbərlər bunlar idi. Sağ olun, salamat qalın.